Değerli dostlar, hörmətli izləyicilər, Masallı şəhərindəyik. Yadımızdadırsa burada bir mərtəbəli köhnə bir obyekt idi. Hal-hazırda bu günləri təhvil təslim edirik inşallah. Gəlmişik təhvil verək Masallı şəhərində. Baxın, ikinci mərtəbənin mansardda qalxıb, birinci mərtəbədə tam təmir olunub. İkinci mərtəbə təmirsiz format, yəni qalxıb, pəncərələr qoyulub, termoarla yığılıb və təmirsiz formada danışdığımız kimi təhvil veririk. Birinci mərtəbənin bütün mebel, hamısı mebellər quraşdırılıb. Havalandırmadır, mebellərdir, kondisioner. İnşallah özləri qoyacaqlar. Və kamera sistemləri hamısı təchiz olunub. Fasadın işıqlanma projektorları. Uzunluğu 27 metrədir obyekt. Eni 9 metr 20 santdır. Yəni çox uzun obyektdir. Valla biraz kenardan seçim göstereyim size. Bakın dostlar, bu da karşı tarafdır. Böyle bir obyektdir, tam hazırdır. İnşallah daxil olaq obyektin içine de siz tanış edeyim. Yaxınlaşaq obyektimizin içine inşallah. Hal-hazır təmizlik işləri gedir içəridə. Dostlar. Baxın, görürsünüz, aptekdir bura. Tam hər bir şey hazırdır. Fövqəladə xəttlər də inşallah siqnalizasiyalar quraşdırılacaq. Bura podvala düşmək üçündür. Burada sarıq otağıdır, mebellər hazırdır. Bura bizim personal otağıdır, yəni mətbəxtimizdir. Mebellər hazırdır. Görürsünüz dostlar, hər bir şey qaydasında. Böyük obyektdir. 2 ay olmadan təhvil verdik sıfırdan. Daxilat digər otaqlara. Burada maqnit qapı quraşdırılıb dostlar. Basırıq, açılır. Bura bizim müdür otağımızdır. Bütün mebellər biz tərəfdən quraşdırılıb. Kameralarımızın görüntüsü göz qabağında dostlar, şəffaf formada 16 ədəd kamera quraşdırılıb, görürsünüz. Yəni tam mebel daxil danışmışdıq buranı, artıq təhvil vermişik, inşallah. Burada bizim depomuzdur, eyni qaydada mebelin içində skretni qapıdır, bura depodur. Baxın dostlar, görürsünüz. Və buradan depodan çıxırıq. Prixojadır. Kombimizdir. Bu arxa qapı var idi, biz bunu dəyişməmişik. Deməli, kombimiz Sparta 40'lıq CSNJ-dur. Burada kollektor sistemimizdir. Burada bir baləcə pripan qoyulub. Bu da hamam tualetin daxilidir. Görürsünüz. Podvisnoy. Havalandırma. Unitas, moyka və s. Burada gələcəkdə güzgü qoysalar, inşallah güzgün işıqlanması üçün xətt çəkilib. Burada şitimizdir. Bu da bizim datiklərin, yəni fövqəladə xəttlərin şitinin sanısıdır. Bu formada dostlar, bu da bizim qapımızdır. Ufaq qapılar hamısı bu formadadır. İnşallah Allah çoxlu xeyir versin obyekt sahibinə. Yenə dediyim kimi 27 metr 20 santın 9 metr 20 santadır. 1+ mansard. 2 ay olmadan artıq təhvil verilir. Xeyirli olsun.